Salam, əziz izləyicilər. Bu gün sizinlə uşaq peyvəndləri və müayinəsi haqqında danışmaq istəyirəm. Bunu qeyd edim ki, mən pediatr deyiləm, sadəcə bir ana olaraq sizinlə təcrübələrimi bölüşürəm. Qızım artıq 1 yaş 7 aylıqdır. Demək olar ki, bütün peyvəndlərini etmişik. Bunu unutmayaq ki, peyvəndlər uşaqları xəstəlikdən qorumur. Sadəcə onların xəstəliyə yoluxduqda xəstəliyi daha yüngül keçirməsinə səbəb olur. Qızım peyvənd olunduqdan sonra həmin peyvəndlərin qutusunu və qabını özümdə saxlayıram. Peyvəndlər həm özəl, həm də dövlət xəstəxanalarında vurula bilər. Bu peyvəndlər arasında fərq nədir deyə soruşsanız, istehsal yeri Məsələn, özəl klinikalarda vurulanlar adətən Fransa, Belçika və digər Avropa ölkələrinə aid olur. Dövlət xəstəxanalarında vurulanlar isə səhv etmirəmsə Asiya ölkələrinə aiddir. Əgər aranızda dövlət xəstəxanasında peyvənd etdirənləri varsa, zəhmət olmasa bu aqta bizə məlumat verərdi. Bu iki peyvənd arasında digər fərqi isə Onların tərkibinin fərqli olmasıdır. Təəffətmirəmsə dövlət xəstəxanasında olan peyvənd özdə olan nisbətən istiliyi artırır. İndi isə müşaidə və peyvənd kartına nəzər salaq. 1 yaşa qədər müayinələri qeyd etməyəcəm, çünki demək olar ki, hər ay müayinə olunur. Körpənin ilk doğulduğu 1 həftə ərzində daban testi verə bilərsiniz. Bu test ödənişlidir və körpə doğulduqdan sadəcə 2 həftə ərzində bu test verilə bilər. Bu test anadan gəlmə və ya vaxtında müalicə aparılmasa, fəsaddlar yaradacaq xəstəlikləri erkən aşkar etmək üçündür. İndi isə keçək ik bir həftə dərzində olan peyvəndlərə. Vərəm və hepatit B peyvəndi ayağa vurulur. Poliomiyelit isə sinir sistemi zədələndikdə iflicə gətirib çıxara bilər və bu isə yoluxucu xəstəlikdir. İk bir həftədə bunun peyvəndi pipetlə uşağın ağız boşluğuna damızdırılır. 1-ci ayda bu çanaq müayinəsi ehtiyac yaranarsa ekokardioqrafiyaya yönləndirilir. 2-ci ayın peyvəndləri bunlardır. Göyəş ürək, difteriya, tetanus, B tipli hemofil infeksiya, hepatit B, poliomiyelit bu dəfə iynə şəklində vurulur və rotavirus peyvəndi. Rotavirus körpələr arasında ən çox yayılan xəstəliklərdən biridir, lakin çox zaman adı çəkilmir. Bu peyvənd 2 dəfə 2-ci və 4-cü ayda uşağa ağız damcı yolu ilə verilir. Bu da əlavə ödəniş tələb edən peyvəndlərdən biridir. İlk 3 ay ərzində getdiyimiz pediatr bizi bu çanaq müayinəsi və rotavirus peyvəndi haqqında məlumat verməmişdi. Düşünün ki, ilk dəfə ana olursunuz və bu sizin ilk təcrübənizdir. Bu müayinələri və peyvəndləri bilməyə bilərsiniz. Əgər pediatra ən az 60-70 azn pul verirsinizsə, o sizə bunlar haqqında ətraflı məlumat verməlidir. Mən bu məlumatları qonşudan, dostdan, tanışdan öyrənməli deyiləm. Pediatra sual verdikdə də kobud cavablaması bizim pediatrımızı dəyişməyimizə səbəb oldu. Bunları sizə danışmaqda məqsədim mənim kimi məlumatsız olub uşağınızın peyvəndini gecikdirməməyinizdir. Məsələn, biz 2 dozalı rotavirusu sadəcə 4-cü ayda tək doza edəbildik. 3-cü ay pneumokok əleyhinə peyvənd. 4-cü ay peyvəndləri 2-ci ay peyvəndləri ilə üst-üstə düşür. Təkcə hepatit B peyvəndi vurulmur. 5-ci ay pneumokok əleyhinə. 6-cı ay peyvəndləri 2-ci ay peyvəndləri ilə eynidir. Bir tək rotavirus yoxdur. 6-cı aydan etibarən qrip əleyhinə peyvənd edə bilərsiniz. Müayinələrə gəldikdə isə göz müayinəsi oluna bilər və həmçinin qan və sidiyin ümumi analizi də götürülür. Əgər hər hansı bir çatışmazlıq varsa, bununla bağlı müalicə alınır. 7-ci pnevmokok əleyhinə peyvənd. 8-ci ayda hər hansı bir peyvənd yoxdur. 9-cu aydan etibarən meninqokok əleyhinə peyvənd. Bu da səfətmirəmsə əlavə ödəniş tələb edən peyvəndlərdən biridir. Qızım bu ərəfələrdə suç çayı olduğu üçün bu peyvəndi etdirməyə fürsət olmadı. Amma pediatrla məsləhətləşib 2 yaşına qədər və yaxud 2 yaşından sonra bu peyvəndi etdirməyi düşünürəm. 1 yaş peyvəndləri qızılcə, məxmərək, paratit peyvəndi və qeyd olunan müayinələrdən biri də mantu sınağıdır. Bu isə bədənin daha əvvəl vərəmlə qarşılaşıb-qarşılaşmadığını göstərən bir testdir. Biz etdirmədiyimiz üçün baxda heç bir məlumatım yoxdur. 15-ci ay su çiçəyi peyvəndi. Bu peyvəndin 2-ci dozası 4-6 yaş arasında vurulur. Qızım su çiçəyi keçirdiyi üçün bu peyvəndə ehtiyacımız qalmadı. Bunu da qeyd etdim ki Əgər uşağınız hər hansı yolxucu bir xəstəliyə tutulubsa və ya yolxucu xəstəlik keçirən biri ilə ənsiyyətdə olubsa, həmin uşaqlara peyvənd vurulması doğru deyil. Çünki artıq onun bədənində bu virus var. 18-ci ay peyvəndləri: göy öskürək, difteriya, tetanoz, B tipli hemofil infeksiyası, polio, miyelit, pnevmoqoq. 2 yaş hepatit A peyvəndi və qan yağları analizi. Bu ürək-damar xəstəliklərini aşkarlamaq üçündür. 30 ay hepatit A peyvəndi. 3 yaşda heç bir peyvənti yoxdur. Qulaq, burun, boğaz müayinəsi. 4-6 yaş arası peyvəndlər. Qızılca, məxmərək, parotit, göyösk, erk, difteriya, tetanus və suçiçeyi peyvəndi. Bununla da cədvəlimizi tamamladıq. Qrip peyvəndi haqqında əlavə etmək istəyirəm. Bu peyvənd qeyd etdiyim kimi 6 aydan etibarən vurula bilər. Bu peyvəndi nəinki uşaqlar, hətta böyüklər də edə bilər. Və qrip peyvəndi mövsümi peyvəndlərdən biridir. Adətən payız və qış aylarında etdirilməsi məsləhətdir. Körpələr adətən bağçaya getdikdə tez-tez xəstələnirlər. Buna görə də uşaqlarınızın xəstəliyi yüngül keçitməsi üçün Bu ərəfələrdə qrip peyvəndində olunması məsləhətdir. Bir nüansa da toxunmaq istəyirəm. Bizim pediatrimiz 4 və 6-cı aylar ərəfəsində körpənin bədənində hər şeyin qaydasında olub-olmamasını yoxlamaq üçün bizi qarın boşluğu və ətrafında üzüyə yönləndirdi. İmkan varsa mütləq bunu etdirin. Çünki bəzən uşaqlar yeniyetməlik yaşına çatdıqda bəzi dəyişikliklər baş verə bilər. Məsələn, oğlan cinsiyyət üzvü ilə doğulu, lakin daxili orqanları isə qız orqanları ola bilər və ya əksi. Əlbəttə, heç bir valideyn istəməz ki, övladı əziyyət çəksin. Buna görə də əziz valideynlər, uşağımızın fiziki və mənəvi sarsıntılar keçitməməsi üçün əlimizdən gələni etməliyik. Bildiyiniz kimi, bizim 2 qızımız var. Həmçinin digər qızımın da peyvəndlərini vaxtı vaxtında etdiririk. Əgər evdə körpəniz varsa, mütləq heyvanlarınızı peyvənd etdirin. Çünki onlar birlikdə vaxt keçirməyi çox sevirlər. Ümid edirəm ki, bu video sizin üçün faydalı oldu. İzlədiyiniz üçün təşəkkürlər. Özünüzdən məqayət olun, hələlik.